Kura muzeydi. Lakin gözəl bir xanımsın tikilib 1913-cü ildə. O dövrdə xanlıq olmayıb, gubernator vəzifəsində olan bir Əhməd xan Talışınski öz həyat yoldaşı Tuğra xanımsın tikilib. Gözəl, möhtəşəm bir binadır. Burada bu zeyr mağarasının təsvirini vermişik. Dəmir ağacı Lənkəranın simvoludur. Dəmir ağacı, yəqin ki görmüşsünüz bizim meşələrimizdə, həyətlərimizdə, oksigeni çox, oduncaq kimi gözəl yanan gözəl ağacdır. Vaxtıca Nobel qardaşları bu ağacın şərəfinə Azərbaycana gəliblər. Mir Mustafa xanın simvolik olaraq təsvirini burada vermişik. Açar qalıb bu binanın köhnə açarı. Güləbətin naxışlar. Qədim işləmələr, nənələrimizin əl işləridir bunlar. Hamısı bizə o dövrdən yadigar qalıb, qızıl və gümüş saplarla işləmələrdir. Vaxtı üçün Kuznetsov adına bir fabrik olub, yəqin keçdiyimizsiz. O fabrikin istehsal etdiyi təmiz çini kasalardır, piyalələrdir. Burada yun darağıdır, zəhrədir, görürsünüz. Zəhrədə nənə sap əyirir, xalça toxumaq üçün. Akinə məşi, akinə məşi, tıçımı pəvəndir. Akinə məşi, akinə məşi, qışımı pəvəndir.